Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bugün ordumuzun qələbəsi ilə yekunlaşan aprel döyüşlərinin başlamasından 6 il ötür və biz bu tarixi qələbəni bizə yaşadan bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik bu Ramazan ayında və eyni zamanda müqəddəs bayram ay münasibətlə hər birinizi təbrik edirik. Əlbəttə, bugün 2 saat ərzində danışacağımız əsas mövzu da elə bu ikisi olacaq. Digər mövzularımız da, araşdırmalarımız da təbii ki olacaq. Bu barədə anonslardan sizə təqdimat edəcəyik. Beləliklə, İşgüzar səhər efirdədir. Salam, Çinarə. Səban xeyir olsun, Rasim. Səbanınız xeyirli, uğurlu açılsın. Ayır 24-ün dəyərli izləyiciləri. Yaxın 2 saat ərzində nəmizə sadiq qalaraq günün əsas xəbərlərinin müzakirəsini aparacaq. Əlbəttə ki, həftəyə də baxış keçirəcəyik. Az öncə Rasim bəzi önəmli mövzular haqqında da məlumat verdi. Gəlin elə daha ətraflı anonslardan öyrənək. Qeyd edədiyimiz kimi, bugün aprel döyüşlərinin başlamasından 6 il ötür, ordumuzun 6 il əvvəl əldə etdiyi qələbənin tarixinə diqqət yetirəcəyi hərbi ekspertlərlə birlikdə. Bugün Ramazan ayının ilk günüdür. İlahiyyatçı ilə müqəddəs ayda diqqət eləməli olduğumuz məqamlar barədə də danışacaq. Və orustan şəxsə qidalanma rejimində daha çox nələrə diqqət yetirməlidir? Bu barədə isə diyetoloq bizə danışacaq, onun məsələtlərini eşidəcəyik. Belə dəyərli izləyicilərimiz, anonsları diqqətinizə çatdırdıq. İndi isə sıra media gündəmindədir. Görək, həm yerli, həm də xarici mətbuatın əsas səhifəsində hansı xəbərlər yer alıb. Azərbaycan ordusunun parlaq tarixi qələbəsindən olan şanlı aprel döyüşlərindən 6 il keçir. 2016-cı il aprel ayının ikisində Ermənistan silahlı qüvvələrinin təxribatlarına cavab olaraq ordumuz sürətli əks hücum əməliyyatı ilə düşmənə ağır məğlubiyyət uğratdı. Füzuli, Cəbrayıl və Ağdərə rayonlarının işğal altındakı ərazilərinin 2000 hektardan çox hissəsi azad edildi. Bəli, əlbəttə ki, aprel döyüşləri haqqında ətraflı şəkildə danışacağıq və bizə bu zəfəri yaşadan şəhidlərimizi bir daha ehtiramla yad edirik. Digər xəbərləri də təqdim eləmək istəyirik. BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarlığı Ukraynada zərər çəkən mülki şəxslərlə bağlı növbəti hesabatını yayımlayıb. Məlumata görə, Ukraynada dinc əhali arasında qurbanların sayı azı 3257 nəfərə çatıb. Onlardan 115-i uşaq olmaqla 1276 nəfər həlak olub. Ölən 1276 nəfərdən 260-ı kişi, 184-ü qadın, uşaqlardan 18-i qız və 36-ı oğlandı. Hər zaman vurguluyuruq ki, müharibədən ən çox sadə insanlar əziyyət çəkir və artıq bir aydan çox müddətdir ki, Rusiya-Ukrayna müharibəsi davam edir və hər gündə ölən uşaqların sayında artım müşahidə olunur və baxmayaraq ki, bəzi hallarda humanitar dəhlizlər açılır, amma kifayət qədər bunun üçün imkanlar da yaradılmır və nəticədə isə uşaqların həyatını itirdiyini görürük. Dünya bununla bağlı çağırışlar etsə də müharibə dayanmır. Əlbəttə ki, Rusiya-Ukrayna müharibəsini də diqqətə saxlayacaq və müxtəlif bağlantılar yaradaraq hazırda ölkədə vəziyyət necədir, Ukraynada vəziyyət necədir çalışacaq ki, diqqətinizə çatdıraq, amma ondan öncə bəzi xəbərlərimiz var. Elə digər əsas xəbərlərimiz də bu ölkə ilə bağlıdır. Ukrayna Ali Radası dövlət himninin mətninə dəyişikliklərlə bağlı iki qanun layihəsini qeydiyyat alıb. Qanun layihələrinin mətnləri parlamentin saytında yerləşdirilib və bu qanun layihələrinin müəllifi qeyd edir ki, mətnində Ukrayna qalib gələcək ifadəsi Ukraynalılar üçün vacib element olacaq. Digər bir məlumatı da diqqətinizə çatdırmaq istəyərdik. Moldova-Ukrayna münaqişəsi ilə bağlı Qərbin Rusiyaya qarşı tətbiq elədiyi sanksiyalara qoşulmayacaq. Bu barədə Moldova prezidenti bildirib. O qeyd edib ki, ölkəsi bu məsələdə neytral mövqe nümayiş etdirəcək. Onun sözlərinə görə, qonşu ölkədəki münaqişə Moldovanın iqtisadi vəziyyətinə mənfi təsir göstərib. Bəli, bir çox ölkələr öz iqtisadiyyatını nəzərə alaraq Rusiyaya qarşı olan sanksiyalara qoşulmaqdan imtina eləyiblər və burada əlbəttə ki, enerji böhranı məsələsi də xüsusilə rol oynayır. Elə ölkələr var ki, demək olar ki, tamamilə Rusiya qazından asılı vəziyyətdədirlər. Bu səbəbdən hesab edirlər ki, Qərbin Rusiyaya qarşı tətbiq elədiyi sanksiyalar onların iqtisadiyyatına mənfi təsir göstərəcək. Bunlardan biri də Moldovadır ki, düşünür ki, o bu sanksiyalara qoşulmayacaq, çünki iqtisadiyyatına artıq külli miqdada zərər dəyib.
Rusiya tətbiq olunan və olunacaq sanksiyalar artır, Ukrayna isə maddi, maliyyə və hərbi yardımlar çoxalır. Amerika Birləşmiş Ştatları bu ölkəyə 300 milyon dollar əlavə hərbi yardım edəcək. Bu barədə Pentagonun sözçü John Kirby bildirib. Bundan əvvəl Ukrayna prezidenti Vladimir Zelenski Bidenlə söhbətində ona Rusiya-Ukrayna danışıqlarının vəziyyəti barədə məlumat da vermişdi. Birləşmiş Ştatlar Rusiya və Belarusun müdafiə aerokosmik və dənizçilik sektorları ilə əlaqəli 120 müəssisəsinə sanksiyalar tətbiq edir. Ölkənin Ticarət Nazirliyi müvafiq bildirişi rəsmi sənədlər toplusu olan Federal Registerdə yerləşdirib. İddia olunur ki, qara siyahıya salınmış bütün qurumlar Birləşmiş Ştatların milli təhlükəsizliyi və ya xarici siyasətinin maraqlarına zidd hərəkət ediblər. Birləşmiş Ştatların Rusiyaya qarşı sanksiyaları davam edir və gördüyünüz qədəri ilə artıq siyahıda təkcə Rusiya yox, həm də Belarus var Rusiyaya dəstək nümayiş etdirdiyinə görə Belarus da Qərbin sanksiyaları ilə hazırda üz-üzədir. Bu sanksiyalar sırasına daxil edən ölkələrdən biri də Şimali Koreyadır. Amerika ölkəyə qarşı sanksiyaları genişləndirəcəyini açıqlayıb. Bu barədə Birləşmiş Ştatların Maliyyə Nazirliyi məlumat paylaşıb. Amerikanın sanksiyaları xüsusilə Koreya Xalq Demokratı Respublikasının raket sənayesinə təsir edəcək. Sanksiyalar raketlərin genişləndirilməsinə səbəb olaraq Şimali Koreya lideri Kim Chen In birbaşa göstərişi ilə Hason 17 qitələr arası ballistik raketin buraxılmasıdır. Və manşet xəbərləri ilə davam edirik. Artıq günlərdir ki, bir məsələ sosial şəbəkələrin də, media orqanlarının da gündəmindədir. Amerikalı aktyor Will Smith Oscar mərasimi zamanı komediya ustası Chris Rock'un sifətinə şillə vurduqdan sonra Birləşmiş Ştatlar Kino Sənəti və Elmləri Akademiyasından könüllü olaraq istifa verib. O bildirib ki, mən akademiyanın etimadını doğrultmamışam. Həmçinin Smith akademiyanın rəhbərlər şurasının müvafiq hesab etdiyi istənilən cəzanı qəbul eləməyə hazır olduğunu da bildirib. Bununla bağlı məsələ artıq günlərdir ki, sosial şəbəkələrin demək olar ki, əsas müzakirə mövzusudur və Oscar mərasimində yaşanan bu hadisə demək olar ki, elə mərasimi son illərdə ən çox xüsusilə də gündəmə gətirən məqamlardan biri olub. Sosial şəbəkələrdə isə daha çox paylaşımlar Ramazan ayı ilə bağlı olub. Birinci vitse-prezident Mehriban xanım Əliyeva Instagram hesabında Ramazan ayı ilə bağlı paylaşım edib. Həmin paylaşımda deyilir, insanların gözəl niyyətlər və xeyrxah əməllər naminə birliyə çağıran mübarək Ramazan ayının başlaması münasibəti ilə bütün Azərbaycan xalqını və dünya müsəlmanlarını səmimi qəlbdən təbrik edirəm. Allah dualarınızı tutduğunuz orucu qəbul eləsin, bütün insanlara sağlamlıq və saadət, vətənimizə sülh, əmnamanlıq və xoş günlər bəxş eləsin. İstanbulda yerləşən məbəddən məscidə çevrilən Ayasofya'da 88 il sonra ilk dəfə Ramazan ayı münasibəti ilə bayram namazı qılınıb və nəticədə belə möhtəşəm görüntü ortaya çıxıb. Biz də az sonra Ramazan ayına bağlı studiyamızda müzakirə aparacaq. Bu ayda nələrə diqqət etməliyik, hansı əməllərdən çəkinməliyik bu istiqamətdə müzakirə olacaq. Xüsusilə də qidalanma hansı formada həyata keçirilməlidir, nələrdən qaçmalıyıq, hansı qidalara üstünlük verməliyik bu barədə də danışacaq. Amma sosial şəbəkələrdə yer alan digər xəbərləri diqqətinizə çatdıraq ilkin olaraq. Mübarək Ramazan ayı münasibəti ilə dünya ölkələrinin liderləri də müsəlmanları təbrik edib və bunlardan biri də Birləşmiş Ştatlar Prezidenti Joe Biden və dövlət katibi Kamala Harris-dir. Onlar dünya müsəlmanlarını Ramazan ayının başlaması münasibəti ilə təbrik edib. Bu barədə Ağ Evin rəsmi sosial şəbəkə hesabında məlumat paylaşılıb. Ramazan ayı ilə əlaqədar Birləşmiş Ştatlarda və dünyada yaşayan müsəlman icmalarına xoş arzularımızı çatdırırıq. Sizə və yaxınlarınıza bərəkətli ay arzulayırıq. Ramazan kərim deyə bu paylaşımda bildirilir. Bəli, söylədiyimiz kimi Ramazan ayla bağlı biz az sonra ətraflı şəkildə danışacağıq, amma sosial şəbəkələrdə daha hansı məlumatlar diqqət çəkib, gəlin onlara da nəzər yetirək. Ermənistanın Su-30 yalanı ortaya çıxdı. Daha əvvəl Ermənistanın Rusiyaya 4 Su-30 SM qırıcısı təhvil verdiyini bildirən Haber Global telekanalı bu dəfə bunu inkar eləyən Paşinyanın yalanını ortaya qoyan sübutlar təqdim eləyib. Elə bu səbəbdən Ermənistan özündə siyasi gərginliyi yatmaqda
davam edir və aprel ayında növbəti etiraz aksiyalarının keçiriləcəyi də gözlənilir. Qeyd elədiyimiz kimi, bu haqda biz hərbi siyasi ekspertlə ətraflı danışacağıq. Azərbaycandan isə Ukraynaya növbəti humanitar yardım göndərilib və sosial şəbəkələrdə paylaşılan həmin fotoları biz isə təqdim edirik. Və Rusiyada şəkər növbəsi də sosial şəbəkələrin söylədiyimiz kimi əsas müzakirə mövzularından biri olub. Digər xəbərlər də var, istəyərdik ki, onları da təqdim eləyək. Müharibənin ilk günü Rusiya tərəfindən işğal olunan Kiyev yaxınlığında yerləşən Hostomel şəhəri və hava limanı Ukrayna ordusu tərəfindən işğaldan azad olundu. İşğaldan geriyə qalan görüntüləri də sizə təqdim edirik. Və digər bir məlumat da var. Rusiyada söylədiyimiz kimi şəkər növbəsi sosial şəbəkələrdən çox müzakirə mövzusuna çevrilib və Twitter sosial şəbəkəsində tweetlərə redaktə funksiyasını əlavə edə biləcəklər deyə bir xəbər də var. İlkin olaraq Rusiyada şəkər növbəsini izləyək, daha sonra digər bir xəbər də artıq ekrandadır. Bu barədə sosial şəbəkənin rəsmi hesabında məlumat paylaşılıb və qeyd eləyək ki, Twitter istifadəçiləri uzun illər idi ki, sosial şəbəkədəki postlarda düzəliş edə bilmədikləri üçün narazılıqlarını ifadə edirlər. Amma artıq Twitter sosial şəbəkəsinə də bu xidmət gəlib və redaktə etmək mümkün olacaq yazılan yazılara. Facebook artıq illərdir ki, bu funksiyanı tətbiq eləyir, amma görünən ondan ibarətdir ki, Twitter bu funksiyanı tətbiq etmək üçün biraz gecikib. Belə, dəyərli izləyicilərimiz, sosial şəbəkə bölümündə təqdim eləmək istədiklərimiz bunlardan ibarət idi. Amma anonslarda da vurguladığımız kimi, bugün əsas müzakirə istiqamətlərimizdən biri də aprel döyüşləri olacaq və aprel döyüşlərinin başlamasından artıq 6 il ötür. Əməkdaşımız Leyla tarixə nəzər yetirib və döyüşlərin iştirakçısı olmuş qəhrəmanımız Famil Məlikovla söhbətləşib. Gəlin izləyək. 2 aprel 2016-cı il. Böyük qayıdışın ilkin addımları. Zəfərə gedən yolun başlanğıcı. Artıq keçilməz erməni səngərləri haqqında mifin alt-üst edilməsindən 6 il keçir. 2016-cı il aprelin əvvəllərində ön xətt mövqelərimiz və yaşayış məntəqələri Ermənistan silahlı qüvvələrinin intensiv artilleriya ateşinə məruz qaldığından ordumuzun bölmələri əks həmlə ilə təxribatların qarşısını aldı. Döyüşlər zamanı Azərbaycan ordusu 2000 hektardan artıq ərazini işğalçılardan təmizlədi. Düşmənin xəbəri olmadığı halda biz ara boşluqlarından istifadə edərək, dərinliyində təxribatlar törədərək düşmənin içində çaxnaşması aldıq. Düşmən ön xəttdə yaranmış vəziyyətdən istifadə elədiyi halda bizim bölmələrimiz əks hücuma keçəndə artıq düşmən öz ehtiyatlarını döyüşə cəlb etmək istəyəndə artıq onun ehtiyatı qalmamışdı. Çünki biz həmin ehtiyatı sıradan çıxarmışdıq. Tərtər rayonunun Talış kəndi ətrafındakı yüksəkliklər, Cəbrayıl rayonunun Lələtəpə yüksəkliyi və Cocuq Mərcanlı kəndi, Göranboy rayonunun Gülüstan və Tərtər rayonunun Suqovuşan kəndi istiqamətində mövqelər uğrunda çətin döyüşlər başladı. Orada düşmən bizim kəndlərimizi, atəş mövqelərimizi dayanmadan atəşə tutur, mülki cəmaata xəsarət yetirirdi. Yuxarı komandanlığın tapşırığına əsasən həmin istiqamətdə tapşırıq icra elədik və orada olan hakim yüksəkliyi ələ keçirdik. Həmin tapşırıq zamanı şiddətli döyüşlər getdi. Düşmən bizi orada mühasirəyə almağa cəhd göstərdi. Amma buna baxmayaraq biz orada düşmənin 2 ədəd tankını məhv etdik, 1 ədəd avtomobil texnikasını sıradan çıxartdıq və təyin olunmuş həddə ələ keçirərək həmin mövqeyi əldə saxladıq. Bugün aprel döyüşlərində deyildi kimi 830 yüksəkliyi, ən hündür yüksəkliyidir. Həmin yüksəkliyin götürülməsində şəxsən qrup komandiri kimi özüm iştirak etmişəm. Bəli, elə istəyərdik bununla bağlı hərbi ekspertlə ətraflı müzakirəmizi aparaq və eyni zamanda aprel döyüşləri iştirakçısı Telman Qasımov bizim qonağımızdır. Buyurun, Telman bəy. Hər vaxtınız xeyir olsun, xoş gördük siz studiyamızda. Çox sağ olun, sizinlə bahar. Telman bəy, siz eyni zamanda aprel döyüşləri iştirakçısınız və 44 günü müharibədən əvvəl biz 4 günlük bir aprel döyüşünü yaşadıq. İlkin olaraq təəssüratlarınız və eyni zamanda bu Azərbaycanın hər tarixində nə ilə yadda qaldı?
İlk önce bunu qeyd eləyək ki, hələ mart ayında Azərbaycan ordusu demək olar ki, radio kəşfiyyatı bir belə bir məlumat əldə eləmişdir ki, Ermənistanın hərbi siyasi rəhbərliyi tərəfindən qondarma rejimi müdafiə ordusuna bir teleqrafnamə gəlmişdir və orada bir başa göstəriş verilmişdir ki, mart ayının sonunda, yəni martın 31-də Azərbaycanlıların soyqırım günü münasibəti ilə Azərbaycanın mövqelərinə, ordusu mövqelərinə sarsıdıcı zərbələr endirilsin. Bununla bağlı təbii ki, dərhal Azərbaycan ordusu qabaqlayıcı addımlar attı və ön cəbhədəki olan bütün mövqelərindəki mövqelərdə gücləndirmə işlərini həyata keçirdi. Daha çox orada artırdılar deməli silah sursatlarımızı və düşmən tərəfindən gözlənilən hər hansısa bir təxribatın qarşısını almaq üçün bütün lazımi olan tədbirlər həyata keçirildi. Və nəhayət ayın 31-də gecə radələrində saat 21-22 radələrində düşmənin ordusu tərəfindən Azərbaycan ordusunun mövqelərinə və mülki əhalinin yaşayış məntəqələrinə demək olar ki 120-lik həmin o toplardan, qaubitsalardan və 120-lik, 60-lıq, 80-lik mina atanlardan və digər silah sursatlardan Azərbaycan mövqeləri və mülki yaşayış istiqamətinə zərbələr endirildi. Düzdür, ilk öncə biz kiçik də olsa məlumata görə itkilər verdi, çünki bu gözlənilmədən baş verdi və dərhal Azərbaycan ordusu qabaqlayıcı addımlar ataraq düşmənin bütün mövqelərini həmin bizim o öncədən hazırladığımız və hazırlıqlı olduğumuz bütün o silah sursatlardan istifadə edib düşmənin demək olar ki sustura bildi və geri çəkilməyə məcbur etdi. Təbii ki, bu döyüşlər müddət ərzində Azərbaycan ordusu həmin o Lələtəpə adlanan o yüksəkliyi biz əldə edə bildik və buna baxmayaraq ki, Seç Sarkisyan bu hadisələr başlayanda hələ ayın birində belə bir açıqlama verdi ki, döyüşlər Ermənistanın silahlı qüvvələrinin təmas xəttində baş vermir. Bu döyüşlər neytral zonada gedir. Lakin bütün bu hadisələrdən sonra Lələtəpəni biz ələ keçirdikdən sonra Azərbaycanda və xüsusən də Bakı şəhərində demək olar ki, küçələrə gənclərimizin və Azərbaycan xalqının küçələrə çıxması və bu qələbəni qeyd etməsinin nəticəsində fakt qarşısında qalan Seç Sarkisyan nəhayət ki çıxdı və televiziya qarşısında açıqlama verdi ki, Ermənistan Azərbaycan ordusu çox yox 800 kvadrat metr ərazini nəzarətə götürə bilibdir. Amma təbii ki, burada 2000 hektardan çox ərazidən söhbət gedirdi və nəhayət ki Sarkisyan torpaqların geri qaytarılmaq ilə bağlı etiraf elədi və öz açıqlamasını açıq şəkildə bəyan elədi. Təbii ki, bu proses nəticəsində Azərbaycan ordusu və onun xüsusən də xüsusi təyinatlı qüvvələri çox böyük cəhətlik göstərdilər. Bunlar danılmazdı. Şəhid də verdi. Şəhid təbii ki, Azərbaycanın torpaqlarını qorumaq üçün, onun ərazi bütövlüyü üçün şəhid vermək çox böyük bir müqəddəs bir amildir mən hesab edirəm. Çünki şəhidlərimiz bizim başımızın tacıdır. Xüsusən də Allah tərəfindən onlar ən seçilmiş və sevimli bəndələr sayılırlar. Buna görə də şəhidlərimizə də mən rəhmət diləyirəm. Ona görə də bu baxımına görə ilk yəni həmin o 44 günlük müharibə o zəfər zəfərimizin əldə etməsi üçün bu aprel döyüşləri demək olar ki ilk addımlar hesab eləmək olar. Deməli bu döyüşlər zamanında xüsusən də Azərbaycan ordusu Tərtər rayonunun Talış kəndi istiqamətində olan o yüksəklikləri, Sey Sulanı, xüsusən də Cəbrayıl rayonunun deməli Lələtəpə və Cocuq Mərcanlı, Goranboy rayonunun Gülüstan kəndini, Tərtər rayonunun Qazaxlar və Martuni Marquşavan istiqamətindən bir sıra o strateji əhəmiyyətli olan yolları nəzarətinə götürə bildi və ondan sonra tövbə demək olar ki, o bölgələri nəzarət edərək düşmənin digər əməllərini gələcəkdə hansısa atacağı addımların qarşısını almağa müvəffəq oldu. Təbii ki, bu proseslər hələ öncədən də artıq, yəni kəşfiyyat məlumatlara görə və həmin o ön cəbhədəki yerləşən kəşfiyyat
kəşfiyyat bölüklərinin o müşahidə məntəqələrindən gələn və əldə olunan bütün məlumatlardan da bəlli idi ki, düşmən tərəfi həmin xüsusən də Füzuli və Ağdam istiqamətində müəyyən qədər hərəkətlərə başlayıbdı. Ora kifayət qədər artımlı demək olar ki, silah sursat və texnikanı toplayır və bütün bu kəşfiyyat məlumatlara görə Azərbaycan ordusu lazımı olan bütün o tədbirləri, qabaqlayıcı tədbirləri həyata keçirməyə bacardı. Bu baxımından Azərbaycan ordusu mən düşünürəm ki, böyük bir demək olar ki, məsuliyyətli bir işi öhdəliyinə götürdü və çox şükürlər olsun ki, bunu qələbə ilə biz qeyd edə bildik sonda. İstəyərdim elə biraz da detallı danışaq, çünki bu aprel döyüşlərindən sonra Ermənistan ordusu mifi də yavaş-yavaş dağıldı. Xüsusilə də Ermənistan kəşfiyyatı ilə bağlı söylənilən fikirlər var idi. Göründü ki, təbliğ edildiyi qədər də deyil həmin kəşfiyyat. Digər tərəfdən isə həm də biz vətən müharibəsinə bir hazırlıq prosesi kimi dəyərləndiririk bunu. Çünki bir sıra texnikalar sınaqdan çıxarıldı və həm də ordumuzun nə qədər hazırlıqlı olması ilə bağlı bir sınaq keçirildi deyə bilərik. Nə fərqləndirirdi aprel döyüşlərini digər döyüşlərdən və vətən müharibəsinə gedən yolda bizim üçün hansı imkanlar yaratdı? Təbii ki, yəni uzun illər müddət ərzində demək olar ki, Ermənistanın tərəfindən xüsusən də Qarabağda yaşayan erməni icmasının beynə belə bir fikir yeritmişdilər ki, Qarabağ müdafiə ordusu və Ermənistanın ordusu regionda ən güclü və ən böyük sarsılmaz ordulardan biridir. Onların gücü çox potensialı və imkanlara malikdirlər. Amma təbii ki, aprel döyüşləri bunu tam əksini sübut elədi və göstərdi ki, ümumiyyətlə bu bir mif imiş, Ermənistan tərəfindən yayılmış bir yalanıymış və bütün bunların müqabilində Qarabağda yaşayan ermənilərdə bir vahimə yarandı. Yəni, onlar da özləri də şahid oldular, gördülər ki, Ermənistan hakimiyyəti uzun illər bunları aldadıbdı. Orada bundan sonra bunun üzərində, bunun istiqamətində biz gördük ki, nə qədər korrupsiya baş verilmişdi həmin o orduda, istər Ermənistan ordusunda, istərsər o separatçı rejimi müdafiə ordusunda, nə qədər korrupsiyalar, nə qədər yeyinti bunlar, hamısı üzə çıxdı. Siz təsəvvür edin ki, həmin o yanacaqları demək satmışdılar ordu tərəfindən və həmin o texnikalara yanacaq əvəzinə su doldurmuşdular. Bütün bunların hamısı üzə çıxandan sonra bütün bu mif tamamilə darmadağın olundu. Ona görə də məhz buna görə idi ki, Azərbaycan ordusu illər ərzində topladığı bütün bu məlumatların əsasında ordunun həmin o müdafiə ordusunun, dırnaq arası bunların o müdafiə ordusunun potensialına nə hansı gücə malik olduğunu əzbərdən bilirdilər. Yəni, bütün onların xəritə üzərində bilirdilər ki, onları hansı gücə malikdirlər, harada yalan danışırlar, harada müəyyən qədər zəiflikləri var. Bu baxımından həmin o 4 günlük bizim o müharibəmiz, aprel döyüşlərimiz nəticəsində idi ki, düşmən tərəfi 300-dən artıq canlı qüvvə itirdi, 400-ə yaxın yaralılar verdilər, 30-a yaxın tank, 25-dən artıq demək olar ki, texnikanın və artilleriyanı tamamilə darmadağın edə bildik. Hələ mən üstəlik demirəm ki, nə gedən demək olar ki, bunların infrastrukturları qurduqları, illərlə qurduqları həmin o infrastrukturlar xüsusən də Talış kəndində və Seysulanda yaratdıqları o hərbi hissələrdir, infrastrukturlar adı, o bazalardır. Bunlar hamısı Azərbaycan ordusu tərəfindən darmadağın olundu. Bu axımdan ona görə də yəni Ermənistan tərəfinin apardığı bu mifik, bu yalan əsasında qurulmuş bu mif tamamilə dağıldı və mən yenə deyirəm, bugün hal-hazırda Qarabağda yaşayan erməni icması bütün bunların hamısından dərs götürməlidir və bir dəfənlik anlamalıdırlar ki, yoxdur belə bir ordu, yoxdur belə bir güc ki, onlar güvənirlər və ikinci, üçüncü bir qüvvə yoxdur, ümumiyyətlə yoxdur. Onlar Azərbaycanın vətəndaşlarıdırlar və məcburdurlar ki, Azərbaycanın qanunları çərçivəsində, konstitusiyası çərçivəsində Azərbaycanda qalıb yaşasınlar və heç bir Ermənistanın nə ordusuna, nə gücünə bundan sonra güvənməyə ehtiyac yoxdur. Azərbaycanın ordusu var, Azərbaycanın dövlətçiliyi var və zəhmət çəksinlər bütün bundan sonra Azərbaycanın bütün o qanunları ilə məcbur olub və yaşasınlar. Telman bəy, bu barədə bizə ətraflı məlumatları çatdırdınız. Aprel döyüşləri 4 günlük müharibə onun əhəmiyyəti, mahiyyəti ilə bağlı. Və eyni zamanda son vaxtlar erməni siyasi dairələrində bir gərginlik yaradan digər bir məsələ. Türkiyənin haber qlobalında erməni qırıcıları ilə bağlı yayılan məlumatlar. Bu Su-30 oyunları Ermənistan nə ilə bağlıdır və bu Ermənistan-Qərb, eyni zamanda Rusiya münasibətlərinə necə təsir göstərəcək?
Təbii ki, indi bu məsələ gündəmə gəldi, manşetlərdə də öz əksini tapdı. İlk öncə bunu Paşinyan, yəni bilirsiniz ki, bunu inkar elədi və dedi ki, Ermənistana məxsus olan bütün qırıcılar gəlib yoxlaya bilərlər öz yerlərindədir. Amma əslində, xarici bütün o informasiyalardan bizdə əldə etdiyimiz məlumatlara görə, xüsusən o xarici qüvvələrin, o kəşfiyyat məlumatlarına görə, istər Türkiyə olsun, istər elə Rusiyanın özündən verdiyi məlumatlardan biz bərhələndik və gördük ki, həqiqətən də həmin o qırıcılar Ukraynada istifadə olunubdur və dərhal bununla bağlı Ermənistana komissiya təşkil olundu və komissiya gedib yerindəcə həmin o anqarları yoxladılar və həmin təyyarələrin yerində olmasını demək olar ki, açıqlama verdilər. Amma bu neçə gündən sonra baş verdi? Təbii ki, o bütün o qırıcılar gedib öz əməliyyatlarını həyata keçirdikdən sonra lazımı olan bütün o tapşıqları yerinə yetirəndən sonra təbii ki, orada qalmamalıydı ki, bunlar nə Rusiyaya getməməliydilər, nə də ki, Ukraynanın ərazisində qalmamalıydılar. Lazım olan bütün o əməliyyatları həyata keçirdilər və Ermənistana gəlib həmin o aerodromlarda, o ambarlarda, həmin anqarlarda saxlanılırdı. Buna görə də bununla bağlı mən düşünürəm ki, aerokosmik bütün o çəkilişlər elə bir çətin bir şey deyil. Yəni bu lazım gələrsə bütün bu aerokosmik çəkilişlərlə həmin o təyyarələrinə saat neçədə, hansı günü neçədə uçublar, uçuş keçiriblər və hara uçublar, hansı istiqamətdən, hansı günü qayıdıb gəliblər, yenə də həmin o anqarlarda saxlanılıblar. Bunların hamısını mən düşünürəm ki, qısa zamanda yəqin ki üzə çıxarılacaqdı və bu nümayiş olunacaqdı ki, həqiqətən də Ermənistandakı həmin o soçlar gediblər Ukraynada bütün o əməliyyatlarda iştirak ediblər. Təşəkkürümüzü bildiririk sizə. Minnətdar studiyamıza gəldiyiniz üçün. Bir daha. Belə dəyərli izləyicilərimiz, aprel döyüşlərinin tarixinə nəzər saldıq və əlbəttə ki, həmin döyüşlərdə qəhrəmanlıq nümayiş etdirən igidlərimizə bir daha minnətdarlığımızı bildiririk. Hər zaman olduğu kimi 6 il keçməsinə baxmayaraq və şəhidlərimizə də Allahdan rəhmət diləyirik. Və qəzetlərimizin bugün olan manşetində də əsasən elə Lələtəbə Yüksəkliyi uğrunda gedən döyüşlər, ümumiyyətlə aprel döyüşləri və şəhidlərimiz haqqında məlumatlar paylaşıb, digər mövzu da var, məqalələr var. Buyur, Çinarı təqdim edə. Bəli, ilkin olaraq Xalq qəzetinin 7-ci səhifəsinə nəzər yetirəcək və milli qəhrəman Şükür Həmidov haqqında yazılıb. Xalq qəzeti aprel döyüşlərində göstərdiyi şücaətə görə milli qəhrəman adına layiq görülən Azərbaycan ordusunun 2-ci korpusunun komandirinin müavini Polkovnik Şükür Həmidovun döyüş yoluna nəzər yetirib və Şükür Həmidov 2016-cı il aprel döyüşlərində Lələtəpə yüksəkliyinin azad edilməsi uğrunda gedən döyüşlərdə böyük qəhrəmanlıqlar göstərib və Lələtəpə yüksəkliyinin azad edilməsi əməliyyatı zamanı göstərdiyi şücaətə görə ona vaxtından əvvəl Polkovnik hərbi rütbəsi verilib. Və sağlığında Azərbaycan silahlı qüvvələrində ilk milli qəhrəman adı alanlardan biriydi şəhidimiz və vətən müharibəsi şəhidi onun doğulub boya başa çatdırdı Qubadlı rayonunun işğaldan azad olunması zamanı xüsusi şücaətli göstərərək şəhid olub və eyni zamanda bizim şəhidimiz Şükür Həmidov bir sıra Füzuli, Cəbrayil dediyimiz kimi Qubadlının azad olunmasında xüsusi şücaət göstərib. Allah şəhidimizə rəhmət eləsin. Və ölümündən sonra həmin medallarla təltif edilib, eləcə də Zəfər Ordeni medalı ilə təltif olunub. Şükür Həmidov bir daha milli qəhrəmanımıza rəhmət diləyirik. Kaspi qəzetinin 7-ci səhifəsinə də nəzər yetirək görək, Kaspi qəzetində hansı məsələ diqqət çəkilir, hansı məsələyə diqqət çəkilir? Bakılıq, barış, bağışlanma ayı. Söhbət əlbəttə ki, Ramazan ayından gedir. Aprel döyüşləri və bu döyüşlərin iştirakçısı olan qəhrəmanlarımız haqqında yazılar. Demək olar ki, az öncə də vurguladığımız kimi qəzetlərin bugünkü sayının manşetlərində yer alıb və digər bir məsələ isə Ramazan ayının başlaması ilə bağlıdır və qəzetlərdə də bu barədə geniş yazılar var. Az öncə də vurguladığım kimi elə Kaspi qəzetinin də 7-ci səhifəsində eyni yazını görürsünüz. Pakılıq, barış, bağışlanma ayı sərlövhəli məqalədən bəzi nüansları diqqətinizə çatdıracaq. Kaspi qəzetində eyni zamanda Əhya gecəsi və yaxud da Qədir gecəsi bu barədə məlumat, Qədir gecəsinin hansı günə təsadüf etməsi dəqiq bilinməsə də, ümumi yanaşma belədir ki, Qədir gecəsi Ramazan ayının son 10 gecəsindən biri tək
günün gecəsidir. Daha ətraflı biz müzakirəmizi aparaq. Təklif eləyərdim ki, elə bu istiqamətdə geniş şəkildə danışaq. Ramazan ayında nələrə diqqət etməliyik? Bu müqəddəs ayı boyunca hansı əməllərdən qaçmalıyıq? Elə bir neçə dəqiqə sonra müzakirəyə başlayacaq. İlahiyyatçı alim İçərişəhər Cümə Məhsinin Axındığın Surxay Məmmədli ilə müzakirəmiz olacaq. Surxay Məmmədli, buyurun. Buyurun studiyamıza, hoş gördük sizi. Her vaxtınız xeyir olsun. Çok sağ olun, çok sağ olun. Salamlayırıq biz sizi. Hoş gördük, gününüz xeyirli olsun. Ramazanın gəlişi münasibətiyle de sizi ve sizin simanızda olan bütün əməkdaşlar, Azərbaycan xalqını təbrik edirik. Çox sağ olun, biz de sizi təbrik edirik. Və elə təklif eləyərdim ki, ilkin olarak bu ayda hansı əməllərdən qaçmalıyıq, nələrə diqqət yetirməliyik, bu barədə sizi eşidək. Daha sonra digər istiqamətlərdə də sualımız olacaq. Çox təşəkkür edirəm. Əslində bu bir gözəl gündür, 11 ayın sultanı Ramazan. Artıq Azərbaycanımıza qalib kimi, belə deyək, 44 gün vətən müharibəsindən sonra biz Ramazanın ikinci ilini yaşayırıq çox mükəmməl şəkildə. Həm də olsun aləmlərin Rəbbinə bugün bir coşku var cəmiyyətin, insanların arasında. Pandemiya şəraitinə baxmayaraq, 2 il biz məscidlərdə müəyyən məhdudiyyətlər oldu. Tək Azərbaycanda deyil, dünyada belə bir problemlər baş verdi COVID-dən dolayı. Artıq bu məhdudiyyətlər kifayət qədər götürüldü. Yenə də insanlar öz həyatına adaptasiya oldular. Məscidlərdə din ayinlərin icrası, ritualların icrası inşallah davam edir və edəcək. Və Ramazan təqvimdən sırada bir ay deyil. Ona görə sıradan bir ay deyil ki, bu ayda Quranın gəlişi var, Quranın inişi var. Və məlumat üçün də qeyd edeyim ki, bütün səmavi dinlər, Tövratın, Zəburun, İncilin və Quran-ı Kərimin Ramazanda inişidir. Ona görə bu təntənəni, coşkunu hər insan anlamalıdır və anlayır da. Allah təala Quran-ı Kərimdə yeganə aydır ki, Şəhr-ü Ramazan, Ramazan ayı buyurur. Digər ayların adları qeyd olunmur. Və eyni zamanda Ramazan sözünün kökünə baxanda, etimologiyasına baxanda yanmaq və yandırmaq mənasındadır. Mənaları təbii ki, çoxdur. Amma birini mən burada qeyd etmək istəyirəm, yanmaq və yandırmaq. Nə deməkdir bu yanmaq və yandırmaq? Günahlardan yanmaq, günahlardan qaçmaq. 11 ay biz nə etməliyik? Hər zaman sualına cavab veririk, amma Ramazanda nə etməməliyik? Bu çox önəmli bir nöqtədir. Hər halda Ramazanın çox böyük mənaları var. O mənalardan da biri nəfslə mübarizədir. Nəfsin mübarizəsidir. Hədislərdə də qeyd olunur ki, nəfsini islah etməyən kəs ağlından faydalana bilməz. Nəfs təbii ki, çox təhlükəli bir mənbədir. Ona görə Ramazan məhz bizdən nəfsimizlə mübarizəni bizdən tələb edir. İnsan nəfsi ilə mübarizə apararsa, təbii ki, insan Allahı tanıyacaq, bəşəri dəyərlərə xidmət eləyəcək. İnsan nəfsinə hakim olarsa, Ramazanda özü tux olub, qonşusu ac olan hədislərdə qeyd olunur, mənlə deyil. İnsan acıların qeydini biləcək, qayğısına qalacaq, susuzların qayğısına qalacaq və insan o hala girəcək. Yəni, bir Ramazanda bir bərabərlik harmoniyası var. Yəni, bütün insanlar Ramazanda oruc. Yəni, Allahım, 11 ay etdiyim günahlarım müqabilində bir qul olaraq gəldim qapıva. Sənin rəhmət qapılarını açıq. Mən bu qapıdan başqa bir qapı tanımadım və tanımıram da. Yeganə əf qapısı sənin qapındır. Rəhmət və bərəkət qapı sənin qapısındır. İnsan heç şübhəsiz həyat boyu kamillik dövrünə inkişaf etdiyi zaman insan bir tövbəyə gəlir. İnsan yaşdaşdıqca insanın özündə bir dünənə dönüş olur, bir dünənə baxış olur. Ümumiyyətlə, İslam fəlsəfəsində də bu qeyd olunur. Bütün fəlsəfələr də bunu təbii ki, təsdiq edir, dünya fəlsəfələri. İnsan həyatda hər gün, bəlkə də hər saat 3 sualı düşünməlidir. Mən kiməm, hardan gəlmişəm və hara gedəcəyim? Bu sualı dərk edən insan heç vaxtı bədbin notda həyat qura bilmir. Öz saadətindən ötəri başqasını bədbəxt etməz. Bunların bütünlükdə kökündə nəfs amili dayanır, nəfs faktoru dayanır. Ona görə Ramazan özünə qayıdış.
Niye bilirsiniz Ramazan? Mənim özümdən çox sual verirlər yolda, bəzən sosial şəbəkələrdə. Bu Ramazanı biz bir ay niyə ac keçirməliyik? Niyə susuz keçirməliyik? Məsələn, Ramazan bizdən bunu istəyirmi? Mən konkret olaraq bir cavab vermək istəyirəm. Oruculuq tək mədənin boş qalması deyil. Ramazan ayında bütün varlıq üzvləri oruc olmalıdır. Vizual görüntü, göz, qulaq, burun, yalandan uzaq olmaq, şəhvətli baxışlardan uzaq olmaq, qeybətdən uzaq olmaq. Məhz Ramazan o zaman bizi Ramazan eləyir. Yəni insan əgər Allahın haram buyurduğu, qadğan edilmiş şeyləri insan özündə məhz bu ayda, bu Ramazanın çekabından keçərsə, nə xoş insanın halına. Və ona görə təbii ki suallarınıza indi qayıdacaqsınız və fikrimi də bununla tamamlamaq istəyirəm. Və bu mükəmməl bəlkə də bizim efir vasitəsilə bizi seyr edən insanlara şamildir və onlar həzm edəcəklər. Ramazan özü bir ay. Digər aylar kimi amma təqvim ay sıradan Quranın bir ayıdır. Niyə Ramazan əzəmətlidir? Qabı qab edən nədir? Qabın içindəkidir. Bu günləri Ramazan bir qab. Ramazanı Ramazan edən içindəki Qurandır. Quranın gəlişidir. Bugün mənim ayağım yoxdursa, ayaqqabı nəyə lazım? Bugün mənim bədənim yoxdursa, əlbisə nəyə lazım? Bugün həyata həyat eləyən yaşayışdır, dünyaya həyata baxışdır. Ramazan bizi sırf Allahla bəndə arasında bir münasibətlərin tənzimlənməsi üçün bir vəsilədir. Hacı, bilmək istəyərdik, Ramazan ayının ən xüsusi gözəl günlərindən, gecələrindən biri də əhya gecələri və yaxud da ki, bu gecədə, Qədir gecəsində hər kəsin verdiyi suallardan biri də səhərə kimi qalmaq, ibadət etmək vacibdirmi, şərtdirmi və bir də bilmək istəyərdik ki, hansı günlərə təsadüf edəcək? Bəli, Ramazan ayının ilk öncə qeyd edeyim ki, Əhya gecələri, Qədir gecəsi iki ad var. İndi bunu da qeyd edəcəm, nəyə görə iki ad qeyd olunur. Ramazanın 18-dən 19-una keçən gecə. Yəni 19-u, 21-i və 23-ü. Bunlar Qədir gecəsidir. Amma bəzi hədislərdə qeyd olunur ki, Allahın Rəsulu Ramazanın son 10 gününü Qədir keçirdərdi, oyaq qalardı. Əhya sözünün mənası oyaq qalmaq. Qədir qüdrətli bir gecə. Təsəvvür eləyin, uzaq bir diyardan bir müsafiriniz gələ. Rəcəb, Şaban, artıq bu aylar keçdi. Bizə o müsafirin gəlişini anlattı. Necə ola bilər ki, məhz mənim doğma, sevimli, sevdiyim bir qonağım gəlir, mən yatıram. Necə yata bilərsən? O gəlib qapıvı döyür, açmırsansa, o müsafir necə qaydar? Quran məhz həmən gecədə gəlişdi. Bütün rəhmət qapılar açılır. İnsan qəlb qapısını açmalıdır. Da ev qapısın yox, qəlbin qapısın. Könül sarayını açmalıdır. Könül sarayını açmalıdır. Və bu gecələrdə oyaq qalmağın özünün, hətta bunu hədis demir, İslamın nüvəsi olan Quran-ı Kərim buyurur ki, Leylətul Qədr xeyrun min əlfi şəhər. Qədir gecəsi min aydan üstündür. Bir gecə oyaq qalmaq, min aydan. 84 il nə qədər ay, 6 ay, 7 ay təqribən bir ömür bəs etmir ki, bir gecə oyaq qalıb o fəzilət əldə edəsən. O gecənin təbii ki, ayinləri, duaları, zikirləri, Qədir gecələri var. Üç Qədir gecəsində, ümumiyyətlə bu mənim subyektiv fikrimdir və hədisləri də istinad edirəm. Üç Qədir gecəsində bir illik bizim ruzimizin müqəddəratı təyin olunur. İkinci Qədir gecəsində talih verilən bir gecə. Ömür verilən gecə, həyata bir baxış gecəsi. Üçüncü Qədir gecələrində bütünlükdə Allah təala buyurur, qulum, əgər mənə görə gecə o göz yaşlarını saxlaya bilməyərək, günahlarını göz önünə gətirərək, ya Rabbim, sənin qapından ayrılmayacam, əgər mənə o mesajı verməsən. İnsanda bir huzur yaradır Qədir gecəsi. Və bu baxımdan bütünlükdə bir illik müqəddəratımızın, ruzimizin, ömrümüzün və talihimizin verilən bir gecəsi. Mən elə hesab edirəm, şəxsən bu mənim subyektimə aid olandır və bunu siz də və bizim seyr edən izləyicilərimiz də onu sevə-sevə qarşılayırlar. Qədir gecəsində inanın ki,
xəstələri mən demirəm, Allah xəstələri şəfa versin. Onlar insandılar, onlar yatmalıdırlar. Onların belə deyək, o hallarını pozma olmaz. Amma sağlam insan o əhyanı, o gecəniz qədri saxlayır. Bilmir sübh necə açıldı. Dualar və o gecə gedin, valideynləri ziyarət edin. Ehtiyaclı insanları ziyarət edin. Tək deyil, sırf dinlə orada namaz qılasan, ibadət eləyəsən. Qəlbləri sevindirin. İnsanların qəlblərinə fərah gətirin. Bu bizim dinimizin göstəricisidir. Surxay bəy, bir sual da vermək istəyərdim. Qısa şəkildə istəyərdim bu sualı da cavablandırasız. Bəzi insanlar əlbəttə ki, sağlamlığı imkan verdiyi üçün oruc tuturlar, amma yəqin ki, sizə də ən çox verilən suallar ondan ibarətdir ki, əgər kimisə sağlamlığı imkan vermirsə və yaxud da hər hansı bir problemi varsa, onlar oruc tuta bilmirlərsə nə edə bilərlər? Qur'an-ı Kerimə yenə də istinad edirəm. Allah təala Qur'an-ı Kerimdə buyurur ki, xəstə olduğunuz zaman, ya müsafir səfərdə olduğunuz zaman, bəli, günlərə uyğun, neçə gün səfər etmişsinizsə, oruc tutmamışsınızsa, günə gün qəza, Ramazandan sonra, Ramazan bitəcək, Ramazan bitəndən sonra onun hər bir gününə bir qəza, orucu. Bunu da edə bilməyən insan, ola bilər insan il boyu xəstədir. Hətta bizim özümüzə bu barədə sual verirlər. Şəkər diabet xəstələri var ki, onlar susuz qala bilmirlər, onlar az qala bilmirlər. Və bunun üçün də din, şəriət icazə verir müəyyən hədləri. Nədir o? Yediyi miqdarda, gün ərzində nə qədər, hansı miqdarda qida qəbul edəcəksə, ehtiyacı olanı yoxsullara fidyə verəcək həmən miqdarda. Və bununla belə o həmən şəxsin boynundan Ramazan günaha götürürlər. Ramazan, daha doğrusu o ağırlıq onun üzərindən götürürlər. Yəni, insan nə istəyir? İstəyir ki, mən sağlam olum, oruç tutum. Tuta bilmədiyim təqdirdə istisna halları var və buna görə də Allah yol qoyub biz üçün bir xətt qoyub yoxsulları doyuzdurmaq. Gün ərzində yediyimiz qidanın məbləğini hesablayaraq yoxsullara verib fidyə şəklində Allah bizim boynumuzdan o yükü götürür. Təşəkkürünüzü bildirin. Minnətdarıq sizə studiyamıza gəldiyinizə görə. Mən sizə təşəkkür edirəm və bütün ARB kanalına, sizlərə, rəhbərliyə öz dərin təşəkkürümü bildirirəm və bütün Azərbaycan və dünyanın hər yerindən bizi seyr edən insanlara Ramazanınız mübarək olsun deyirəm. Çox sağ olun. Sağ olun. Minnətdarıq sizə studiyamıza gəldiyiniz üçün. Ramazanda doğru qidalanmaq da vacibdir. İstəyərdik Çinara bu ilə bağlı danışaq. Bizim indi bağlantıda dietoloq Şümarə xanım Qaracayevadır. Yəqin o bizim suallarımızı cavablandıracaq. Şümarə xanım, hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi. Mən də salamlayıram. Hər vaxtınız xeyirli olsun. Mən də ilkin olaraq təşəkkür edirəm və eyni zamanda bütün xalqımızın əslində Ramazan ayının girməsi münasibəti ilə təbrik edirəm. Xeyirli Ramazan olar inşallah. Şümarə xanım, ilkin olaraq bilmək istəyirdi, sahurda necə qidalanmaq vacibdir? Ümumiyyətlə, bu sual çox ünvanlanır. Sahurda və iftarda mən necə qidalanmalıyam? Mən qısa olaraq bunu deyə bilərəm ki, sahurda biz elə qidalanmalıyıq ki, zülalla zəngin, karbohidrat çox olmamalıdır və daha çox bəsit karbohidrat çox olmamalıdır ki, qan şəkəri dalğalanmalarına səbəb olmasın və acılıq hissinin yaranmasına səbəb olmasın, susuzlaşmanın yaranmasına səbəb olmasın. Ona görə ən yaxşı protein mənbələrindən biri yumurtadır. Səhərlər sahurda yumurta yeməyi mən məsləhət görəcəm insanlara. Və ondan sonra bir də ən çox məsləhət gördüklərindən bir digəri suyun əsas su içmək istəyən insanlar iftardan daha çox sahurda buna önəm vermələrini istəyərdim. Çünki iftardan sonra bu maye qəbul etdiyimiz zaman bu bizim yuxumuzun pozulmasına da səbəb olur. Və bəzən biz iftarda suyun miqdarını da aşırıya qaçırırıq və yeməkdən öncə aşırı miqdarda su belə qəbul edirik. Bu da həzmin pozulmasına gətirib çıxardır. Təşəkkürümüzü bildiririk sizə, minnətdarıq Şümarə xanım, fikirlərinizi bildirdiyiniz üçün və dəyərli izləyicilərimiz istəyərdik ki, gündəmi zəbt edən digər məsələlərə də keçək. Xüsusilə də nəzərə alsaq ki, Rusiya-Ukrayna müharibəsi artıq bir aydan çoxdur ki, bütün dünyanın gündəmindədir və yenilənən xəbərlər də gəlir. Təklif eləyərdim ki, həm yeni xəbərləri təqdim edək, həm də Ukraynadan bağlantı yaradıb son vəziyyəti öyrənək.
Bəli, artıq yeni xəbərlər gəlir Rusiya-Ukrayna müharibəsi ilə bağlı da. Digər tərəfdən isə Ukrayna Prezidenti Volodymyr Zelenski NATO-dan öz şikayətini ifadə edib. Rusiya elə Ukraynanın alyansa üzv olmaması şərtini dəfələrlə irəli sürüb və bunun böyük bir təhlükə yaradacağını hesab edir. Zelenski isə NATO-dan daha böyük dəstək görmək istədiyini ifadə edib. Gəlin, elə həmin çıxışı izləyək. And so on. Biz ərazilərimizlə alış-veriş etmirik. Ərazi bütövlüyü və suverenlik məsələsi müzakirə olunmur. NATO haqqında danışmaq bizim üçün çətindir. Çünki NATO bizi qəbul etmək istəmir. Məncə bu səhvdir. Çünki NATO-ya daxil olsaq, alyansı daha da gücləndirəcəyik. Zəif dövlət deyilik. NATO hesabına gücləndirməyi təklif etmirik. Biz əlavəyik, biz lokomotivik. Sadəcə bizə raketlər verin, təyyarələr verin. Bizə F-18, F-19 və ya hər hansı bir şey verə bilmirsinizsə, köhnə Sovet təyyarələrini verin. Və salam, onları mənə verin. Mənə ölkəmi müdafiə etmək üçün bir şey verin. Dövlət başçısı eyni zamanda Ukraynanı qarşıda çox ağır, çətin döyüşlər gözləyəcəyini də qeyd edib və həm də onu da qeyd edib ki, barış yaxındadır. Və Ukraynada vəziyyət necədir? İstəyədi jurnalist Anar Natikoğlu'ndan bu barədə soruşaq və hal-hazırda o Odessa şəhərindədir. Hər vaxtınız xeyir olsun, Anar bəy. Salamlayırıq sizi. Çox təşəkkür edirəm. İlk öncə mübarək Ramazan ayının gəlişi münasibətilə sizləri və xalqımızı təbrik edirəm. Bu mübarək müqəddəs ay həm xalqımıza, həm də Ukrayna xalqına qələbə sevinci, əmin-amanlıq bir paket. Buyurun. Çox sağ olun. Ukraynada hal-hazırda durum bizim yaşadığımız Odessa şəhərində stabil gərgin olaraq qalır. Gecə saatlarında yenə həyəcan siqnalı verildi. Bugün istirahət günü olmasına baxmayaraq şəhərdə hərəkətlilik yenə öz qaydasındadır. Dünən axşam saatlarında bizdəki vilayət hərbi inzibati rəhbərliyin verdiyi məlumata görə işğalda olan Kırım ərazisindən Odessa rayonuna bir neçə İskəndər raketi atılıbdır. Və bu biz ehtimal edirik ki, hələ ki onun hara düşməsi ilə bağlı zərər çəkənlərin olduğu bildirilir, amma hara düşməsi ilə bağlı dəqiq məlumat verilməyib. Belə ehtimal olunur ki, bir neçə gün öncə Qərbi Ukrayna tərəfində də, yəni yanacaq bazaların vurulmasının davamı olaraq düşmən ciddi uğur əldə etmədiyi üçün Ukraynanın yanacaq və digər təchizatlarının qarşısını almaq üçün belə hücumları planlaşdırır. Günümüzü bildirir isə minnətdarıq. Xüsusilə də Kiyevdən son sutkada hansı xəbərlər gəlir və yaxud da əhali arasında ümumi ab-hava necədir ötən günlərə nisbətdə istəyərdim. Bu barədə qısa da olsa məlumat verəsiniz. Kiyevdə dostlarla əlaqəsi saxlayır və verilən rəsmi məlumatlara görə Kiyev ətrafında Ukrayna ordusu ciddi şəkildə irəliləyişlər əldə edir. Haradasa 15-20-yə yaxın Kiyev vilayəti üzrə yaşayış məntəqələri işğaldan azad olunubdur. Şəhər dünən raket atəşinə məruz qalmışdı bir neçə istiqamətdən. Əhval ruhiyyə insanlarda hər zaman olduğu kimi, yəni yüksək səviyyədə və tezliklə Ukraynanın bu məsələnin, bu savaşın Ukraynanın qələbəsi ilə başa çatacağına və sülh olacağına bir əminlik var insanlarda. Təşəkkürümüzü bildirir isə minnətdarıq, özünüzü qoruyun Anar bəy və bir daha təşəkkürümüzü bildirir ki, bizimlə canlı bağlantıya qoşulduz və yeni xəbərlər var elə Rusiya-Ukrayna müharibəsi ilə bağlı. Donetsk və Lugansk istiqamətlərində gələcək hücum əməliyyatlarında Rusiya qüvvələrinin qruplaşmasını gücləndirmək üçün bəzi ərazilərdə qoşunlar geri çəkilir. Bunu Ukraynanın silahlı qüvvələrinin baş qərargahı açıqlayıb və qeyd olunur ki, aprelin 1-i Rusiya Müdafiə Nazirliyi aprelin 4-dən mayın 23-ünə qədər ehtiyatda olan hərbçilərə hərbi təlimlərin keçirilməsi barədə qərar qəbul edib və bu barədə də həmçinin vurğulanır ki, Ukrayna ilə sərhəddə təxribatlar etmək üçün Moldovanın Dnestriyanı bölgəsinə yerləşən Rusiya qoşunlarının bölmələrinin cəlb edilməsi istiqamətində də işlər gücləndirilib. Bakıda, paytaxtımızda Bakı Şəhər İcra Hakimiyyətinin dəstəyi ilə bir iməcilik tədbirləri təşkil olunur. Yaz mövsümün gəlişi ilə bağlıdır. Birbaşa hansı məqsədə bu sosial layihə icra olunur? Bununla bağlı elə həmkarımız İlahədən istəyərdi ki, elə son yeni xəbərlər, məlumatları eşidək. İlahə, salam. Hər vaxtın xeyir olsun.
Salam Rasim ve Çınar'a, sizi ve tamaşaçılarımızı salamlayıram. İlahi, hansı imacilikdən gedir söhbət? Bəli, Rasim, yaz mövsümünün gəlişi ilə əlaqədar daha təmiz Bakı üçün, daha təmiz paytaxt üçün imaclik aksiyasına başlanılıb. Biz hazırda Nərmanov parkındayıq. Burada qazon örtüyü yenilənir, ağaçlar budanır, ağaçlar yuyulur və təmizlik işləri görülür. Elə hazırda da görürsünüz, əməkdaşlar qazon örtüyünü yeniləyirlər. Bundan başqa paytaxt ərazisində küçələr, prospektlər, meydanlar, stadionlar, mağazaların vitrinləri yuyulur, şəhər təmizlənir, küçələr dezinfeksiya olunur. Onu deyim ki, layihəyə təkcə Bakı Şəhər İcra Hakimiyyəti yox, bir çox özəl şirkətlər, dövlət təşkilatları, o cümlədən digər qurumlar da qoşulublar. Bir könüllü aksiyadır, belə deyərdim. Elə Bakı Şəhər İcra Hakimiyyəti də vətəndaşları, Bakı sakinlərini fəal olmağa çağırır. Bu təmizlik, iməcilik işində yaxından iştirak etməyə, onlara kömək eləməyə çağırır. Onu deyim ki, işlər bir neçə gün davam eləyəcək, aprelin 15-nə qədər davam eləyəcəyi gözlənilir. Nəbahat bağında və digər bağlarda da iməcilik işləri görüləcək, ağaclar budanılacaq və yeni ağaclar əkiləcək. İşlər hazırda davam eləyir. Təbii ki, bütün bunlar paytaxtımızın daha təmiz, daha yaşıl və daha gözəl olması üçündür. Nərmanov parkından sonra isə digər parklarda da, digər meydanlarda da bu işlər görüləcək. Hələ ki, buradayıq, müşahidələrimiz davam edir. Sözü sizə ötürürəm, əgər sualınız varsa eşidirəm. Təşəkkürümüzü bildirik İlahə sənə, minnətdarıq həm görüntüləri təqdim etdiyin üçün, həm də kifayət qədər geniş şəkildə informasiya verdiyin üçün. Bəli, şəhərimiz təmizlənir və bugündən etibarən iməcilik keçirilir. Bakı Şəhər İcra Hakimiyyətinin təşkilatçılığı ilə və yaz mövsümü ilə əlaqədar elə İlahənin də vurguladığı kimi bir sıra yerlərdə təmizlik işləri aparılmağa başlanılıb, digər parklarda da bu həyata keçiriləcək. Birinci saatin sonunda bir yekun olub bir xəbərlər vardı, olayı istəyirdi çatdıraq. Daha doğrusu elə Azərbaycan neftinin qiyməti ilə bağlıdır. Hal-hazırda son ticarət hərazlarında 114 dollara satılıb bir barildən olan Azərlart markasından olan neft və ötən həftə ərzində ümumiyyətlə 4 dollardan çox hər baril üzrə bu həftə ərzində ucuzlaşıb. O ki, qaldı Brent markası da dəyər itirməkdə davam edir. WTI nefti də artıq 99 dollara satılır. Qızılın qiymətində kifayət qədər eniş var. Yalnız hal-hazırda bahalaşan mavi yanacaqdır. Ümumiyyətlə, bütün bazarlarda, fond bazarlarında əsasən qırmızı zona müşahidə olunur. Və digər bir məlumat da var. Böyük Britaniya Müdafiə Nazirliyi kəşfiyyat məlumatlarına əsaslanaraq bu məlumatı təqdim edirik. Qeyd olunur ki, Ukrayna qüvvələri Kiyev ətrafında Rusiya qüvvələrinin geri çəkilməsi qarşısında irəliləməyə davam edir və şimal-qərb istiqaməti boyunca Ukrayna qüvvələrinin İrpendən Buça istiqamətinə irəliləmək səyləri davam edir və həmçinin vurğulanır ki, açıqlamalarda Rusiya qüvvələrinin münaqişəsinin ilk günündən döyüşlərə məruz qalan Qastamel hava limanından geri çəkildiyi də bildirilir və şərq istiqamətində Ukraynanın bir neçə kəndi azad etdiyi də xüsusilə vurğulanır. Böyük Britaniya kəşfiyyatının məlumatı ondan ibarətdir ki, Ukrayna ümumilikdə bəzi şərq istiqamətində artıq bir neçə kəndi azad etməyə başlayıb. Belə, son bir xəbər də var. Standart Hampurs bəzi MDB məkana daxil olan ölkələr Rusiya, Qazaxıstan, eyni zamanda Azərbaycanla bağlı suveren reytingini aşağı salıb və daha çox reytingi azalan ölkələr sırasında Türkiyə yer alır. Belə dəyərli izləyicilərimiz, verilişimizin birinci hissəsində çatdıracaqlarımız bunlardan ibarət idi. İkinci hissədə də aktual mövzuları müzakirəsinə aparacaq. Əlbəttə ki, bizi izləməyi unutmayın.